Qırmızı Körpü və Samur Dövlət Sərhəd Buraxılış məntəqələrinin genişləndirilməsi, sərhəd keçmə proseslərinin optimallaşdırılması və sürətli keçidin təmin edilməsi, eləcə də milli və iqtisadi təhlükəsizlik nəzərə alınaraq sərhəd və gömrük nəzarətinin daha səmərəli təşkili məqsədi ilə bir sıra torpaq sahələrinin dövlət ehtiyacları üçün alınması qərarı alınıb. Bəs görəsən bu qərarın hansı üstünlükləri olacaq? Məsələ ilə bağlı 124-aza danışan Milli Məclisin deputatı Vüqar Bayramovun sözlərinə görə, ümumiyyətlə dövlət ehtiyacları üçün torpağın və daşınmaz əmlakın alınma prosesləri var. Torpaq sahələrinə dövlət büdcəsindən ödəniş həyata keçirilir və bununla da təbii ki, həmin ərazilər praktik olaraq dövlət ehtiyacları üçün istifadə olunur. Söz gedən istiqamətdə, yəni həm Qırmızı Körpü, həm Samur Dövlət Sərhəd Buraxılışı istiqamətində bütövlükdə bu ərazilərin buraxılış məntəqələrinin genişləndirilməsi vacibdir. Çünki bu buraxılış məntəqələrindən daha çevik və daha qısa müddətdə vətəndaşlarımızın keçməsi baxımından əhəmiyyətlidir. Ona görə də həmin ərazilərimizdə infrastrukturun genişləndirilməsinə, vətəndaşlarımızın daha qısa zamanda və daha səmərəli şəkildə buraxılış məntəqələrindən istifadə etməsinə imkan yaradacaq.